igidlər oylağıdır, mübarizin vətəni həzinin torpağıdır. Əssalamun əleyküm, dədə balası, hər vaxtınız xeyir olsun. Deyir, Tural yenə etdi gül yığmaya. Hələ cəmatın uşaqları törəyə qəzənir, biz yenə gəlmişik burada lalə nərciz dəririk. Dədə balası, Lənkəranda sizə bir dən gözəl yerə yətirmişəm. Bir dən bax belə. Ağaclığı görürsən, dədə balası, palıdlı sahilin ağaclarıdır. Bildiniz də palıdlı sahil harada yerləşir? Palmalayev otel, köhnə Palmalayev otelin yanı ilə gəlirsən, palıdlı sahilin içi ilə yol gəlir düz bu torpağa. Nə torpaqdır bu? 150 sot. 1 hektar və 50 sot torpaqdır. Sənaye çıxarışlı. Bütün sənədləri qaydasındadır. Sənaye çıxarışının qiymətini bilən bilir. Qardaşlar, burada hər bir şey eləmək olar. Həm yaşayış məntəqəsi tikmək olar, həm böyük bir obyekt tikə bilərsən, həm istirahat zonası tikə bilərsən, həm otel tikə bilərsən. İndi qaldı sənə müdübə. Elə bir qiymətə verir ki bu torpağı sənə. Yəni, gəl, al xeyrin gör, qardaşım. Sotu 6000 manatdan. Nəzədir sənsin? 6000 manatdan gəl, 150 sot burada torpaq var. Hamısını götür, ürəyin istəyən bir dənə biznesi qur. Qiyməti elan elədim. Telefon nömrəmiz 050-321-45-02. Əlaqə saxla, sənin olsun. Dədə balası.